Ruslan bir arzu barədə bir cümlə işlətdi, danışdığı hardasa üstündə məşələ 15-20 dəqiqə keçib. Yəni arzular olmasa belə elə, biz arzuluyuruq toy olsun, belə bir söhbət. Yəni insanın elə biri var ki, hal-hazırda həyatda, yəni arzusu, ümidi, hər bir şeyi qurtarmış insanlar da var. Allah Teala heç kimi yani o həddə aparıb çıxarmasın. Ümitsiz insan ölü. Mən yani o ölülərə, ümitsizlərə bir mahnı yazmışam, bəstələmişəm. Onu oxumaq istəyirəm. Nə sözüm vardısa söylə, məndən az küsüb güleylə. Nə sözüm vardısa söylə, məndən az küsüb güleylə. Gecə gündüz elə onun dərdini çəkməsin. Allah hamıya can sağlığı versin.